Azərbaycan Xalq Cəbhəsi Partiyası rəyasət heyətinin həbsdə olan üzvü Aqil Məhərrəmovu cərimə təcridxanasına salıblar. Bu barədə Azərbaycan Xalq Cəbhəsi Partiyasının məlumatında deyilir. Partiya hesab edir ki, Aqil Məhərrəmovun cərimə təcridxanasına salınması onun müalicəsinə imkan verilməməsi barədə məlumatlar ictimailəşəndən sonra baş verib. Aqil Məhərrəmov penitensiar xidmətin 2 saylı cəza çəkmə müəssisəsində saxlanılır. Penitensiar xidmətin ictimaiyyətlə əlaqələr şöbəsinin rəhbəri Mehman Sadıxov bildirib ki, Aqil Məhərrəmovun cəzalandırılması barədə deyilənlər yalandır. Hüquq müdafiəçisi Oqtay Gülalıyevin müalicəsi hazırda İstanbulun Amerikan xəstəxanasında davam edir. Heydər Əliyev fondundan verilən məlumata görə, Avrasiya xəstəxanasında aparılan müalicədən sonra ailəsi Oqtay Gülalıyevin Amerikan xəstəxanasına yerləşdirilməsi və orada əlavə tibbi xidmətlərin göstərilməsi ilə bağlı fonda müraciət edib. Daxil olan müraciət İstanbuldakı həkimlər, eyni zamanda fondun ekspert şurası tərəfindən müzakirə olunub və Oqtay Gülalıyevin ailəsinin istəyi nəzərə alınaraq o Amerikan xəstəxanasına yerləşdirilib. Amerikan xəstəxanasında Oqtay Gülalıyevin beynində hematoma təmizlənməsi və şunt əməliyyatı aparılıb. Hazırda isə xəstənin səhhətinin bərpası üzrə müvafiq müalicə davam edir deyə məlumatda bildirilir. Qeyd olunur ki, səhiyyə, o cümlədən səhhətində ağır durumlar olan şəxslərlə bağlı fond tərəfindən göstərilən dəstəklər daxili qaydalara əsasən müalicənin gedişinə və dinamikasına uyğun olaraq dəyərləndirilir. Belə ki, həkimlərin mütəmadi, o cümlədən xəstəxana rejimində olan ağır xəstələrlə bağlı 10-20 gündən bir verilən rəyinə əsasən fond tərəfindən növbəti göstərilə biləcək kömək barədə qərar verilir. Keçmiş siyasi məhbus Rüfət Səfərovun anası Tahirə Tahirqızı Prezident Administrasiyasının önündə özünü yandıracağı ilə hədələyib. Bu barədə o, Facebookda oğlunun ünvanına hədələrlə bağlı yazıb. Ananın sosial şəbəkədə belə emosional çıxışının səbəbi odur ki, bir neçə gündür ki, naməlum şəxslər Səfərova telefon edərək onu yeni həbslərlə hədələyirlər. Rüfət Səfərov Oktyabrın 19-unda Bakıda keçirilən mitinqdə iştirak etdikdən sonra keçmiş müstəntiqə təzyiqlər yenidən başlayıb. Buna görə 30 sutka inzibati həbsə məruz qalıb. Azad edildikdən sonra naməlum şəxslər onu telefonla incitməyə başlayıblar. Azərbaycan və Ermənistan jurnalistlərinin qarşılıqlı səfərlərinin tarixi və səfərdə iştirak edən jurnalistlərin kimliyi barədə ictimaiyyətə əvvəlcədən məlumat verilməməsinin səbəbi açıqlanıb. Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icmasının sədri Tural Gəncəliyev bildirib ki, səfər müvafiq razılaşma əsasında həyata keçirildiyinə görə bununla bağlı məlumatlar əvvəlcədən açıqlanmayıb. Biz daim erməni icmasına konstruktiv dialoqlar aparmaq üçün müraciətlər etmişik. Biz hər zaman bu kimi səfərlərə və dialoqlara hazır olmuşuq. Hər zaman da bunu dəstəkləmişik. Həmişə mesajlarımızı qarşı tərəfə göndərmişik. Mənim mətbuatdan izlədiyimə görə ora səfər edən jurnalistlərimiz hər hansı problemlə qarşılaşmayıblar. Çünki orada görüşlər ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsinin təhlükəsizlik təminatı çərçivəsində həyata keçirilib. Jurnalistlərimiz ATƏT-in müvafiq nəqliyyat vasitələri ilə hərəkət ediblər deyə icma sədri bildirib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev noyabrın 26-sında Rusiya Federasiyası Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Valeri Gerasimovun rəhbərliyi etdiyi nümayəndə heyətini qəbul edib. Bu barədə Azərbaycan Prezidentinin mətbuat xidməti məlumat yayıb.